Hər vaxtınız xeyir, əziz radio dinləyiciləri. Bu gün Bakı FM-in İnam Yolu verilişində çox hörmətli qonaqlarımız var. Zeynəb Dərbəndli, Dərbəndli Zeynəb, belə də demək olar, və Emir Mədətoğlu. Bu iki ziyalı ilə demək olar ki, mənim iki dənə səfərim olur. Belə bir söz var. Deyirlər ki, qardaşlıq xasiyyəti nədir? Deyir ki, yoldaşlıq eləməmişəm. Mən bu ziyanlarla yoldaşlıq eləmişəm. Çox gözəl insanlar kimi tanımışam. Deyək ki, Zeynəb xanımın öz yeri var şairlikdə. Ancaq bir insan kimi çox gözəl bir insan olduğunu görmüşəm. İlk sualım Zeynəb xanımadır. Zeynəb xanım kimdir? Haradan gəlib, haradan gəlib? Mən də ilk öncə bizi dinləyən dinləyicilərinizi salamlayıram. Dərbənddən də buradan salam verirəm. Əslində, Zeynəb Dərbəndli qərib elin qərib qızıdır. Yolunu Dərbənddən başlayıb bütün Turan dövlətlərini gəzmək istəyir. Çünki Türk dünyasını tanımaq istəyir. Necə ki, Türk dünyası yavaş-yavaş Zeynəbi tanıyır, Zeynəb də Türk dünyasını tanımaq istəyir. Zeynəb xanım, siz üç kitab müəllifisiniz. Üç şey kitab. Bəli, kitablarım demək olar ki, 2010-cu ildə. Mənim əslində bu sənətə gəlməyimdə anamın böyüdü. Bu, heç kimdən izi deyil, mən orta məktəb oxumamışam, bu deyim. İki ay yarımcı sənətə getmişəm. Ondan sonra biraz əlinliyimlə qədər atam əhmətli mənim məktəb oxumadı. Ama ki, yazıb oxumadı, anam əhmətli öyrətdi. Mən elə bil ki, 6 yaşından musiqiyə, şeirə böyük hörmətim, həvəsim olduğum da var ki, ən çox dinlədiyim müğənnilərdən də Rubabı Muradova, Zeynəb xanlardır, Arif Obaydır. Mən bu müğənniləri dinləyə-dinləyə, bu xanəndələri dinləyə-dinləyə bölmüşəm. Və mənim şeirə həvəsim daha doğru, daha çox həvəsim 97-ci ildən yanandı. Demək var ki, mənim ilk şeir kitabım 97-ci ildə çıxmalıdır. Ömür kəlmanı. Təəssüflər olsun ki, biraz problemlər ortalığa çıxdı, kitab qaldı. Anamın gözlərinin tutulması ilə əlaqədar mən biraz sənətdən uzaqlaşdım. 2008-ci ilin may ayında anam dünyasını dəyişərkən mənə vəsiyyət elədi ki, qızım, sən tək Dərbəndli deyil, sən Türkiyənin də qızısan. Çünki mənim anamın atası Türkiyədən gəlmədi, Bursadan gəlmədi, Mehmet Sadı. Ona görə o məndən xayiş elədi ki, Zeynəb, sən balaca ikən bu sözü demişsin, amma indi böyümüsən, artıq şeir yazarsan. Çox istərdim ki, sən Azərbaycanda sən bir şair kimi qəbul edəsinlər və Türkiyəyə qədər də gedib çatasan, oradan babanın məzarına bir ölçü qalıb edəsin. Şükürlər olsun ki, mən ölkəm mənim sınav yolunu getdim. Oradan babamın məzarına torpaq gətirdim, demək olar ki, Türkiyədə doğdum. Babamın, demək olar ki, vətəninə onun nəvələri, evladları sırasında yeganə insanam ki, Türkiyəyə verilmiş. Elmir Mədətoğlu, tanıdığımız kimi həvəskar, bəstəkardır. Həm çox gözəl təşkilatçıdır bu adam. Biz Dərbəndə gedəndə onun təşkilatçılığını xüsusilə görə bildik. Elmir bəy, sizi deyək ki, Dərbəndə gedirsiniz, Qoçalıya gedirsiniz, Türkiyəyə gedirsiniz. Nədir bu, nə istəyir? Sizi aparan nədir? Və yaxud da bu dəstəkarlığı qəribədiriz. İlk öncə hamdəyə salam verəm. Yəni, özünüz haqqında bir məlumat verəm. Bu, o
markete vardı o rehberliğine soru dediğinden ben sizin özünüze de çok teşekkür ederim ki bizim gibi insanların bilmediği bizim için sağlığı insanları için davet etmişsiniz. Ve həvəskar bəstəkar deyəndə düzgün vurguladınız. Mən özüm şəxsən psixolog müəllimiyəm. Amma müəllimiyə meyilim olmuyor. Uşaqlıqdan musiqi həvəsinin duyğumuzda olduğundan, həm də bizim valideynlərimiz tərəfindən, yəni bizim tərəf hamısı müəllim olduğundan, mənə də yönləndirirlər müəllimliyəm. Amma həvəsim musiqiyə olduğu üçün uşaqlıqdan əvvəl mərhum məhəbbət kadın olar. Mən ümumiyyət olun mağmurlarına yorum olmuşam. Zeynət xanım dediyim, adı xalq mağmurlar, bəsəkər mağmurlarının ifa elədiyi ifaçlarla ümumiyyətlərindən nəhəs alırdım. Və yavaş-yavaş, pillə-pillə Bakıya üstüddüm. Sonra Zeynət dərbəndi kimi bir gözəl insanla belə dostluq əvvələ yaratdıq. Və onunla bərabər bizim həm Facebook dostlarımla bərabər Türkiyə yollandı, sonra Bolsa'da sizin kimi idealından bir yerdə yavaş-yavaş yəni, gençləndi bizim işlərimiz. Və xəstəkarlıqdan danışanda ki, mənim bir çox mahnılarım var, musiqilərim var. Biz həvəskar adı onun üçün mən, yəni, mənə verirlər ki, mən musiqi təhsilim olmuyor, nota köçürə bilmirəm. Amma hissim, duzluğum, yəni duyumum var, yəni gizli olduğu üçün mən də bir çox mahnılarıma yer verirlər. Sonra demək ki, olmasın, yəni bəyənirlər həm Türk dünyasında, Türkiyədə, Gürcistanda, Rusiyada və bir çox bölgələrdə. Hələ ki, bu qədər, buyurun. Aynen. Zeynət xanım, belə demək olar, nəğməkar şair. Yəni, bu sözləri də çox eşidirik. Nərməkar şair Zeynəb Dərbəndidir. Bax, bu nədir? Mənə bu sual... Həlkə, siz oxuyursunuz Zeynəb Dərbənd? Yox, bilirsiniz necədir? Şair olur ki, şeiri yazır, təbiətə baxır, yazır. Nə bilim, ora baxır, dənizə baxır. Hansısa bir qayaya baxır, bir şeir yazır. Amma məndə hansı bir şeiri yazıramsa, musiqis dilində yazarım. Ürəyəndə zümzümə ilə yazarım. Bəlkə bu şeir belə lirikaya gedərdir. Bəlkə də bu şeir analara aid isə, demək, anaların laylasına uğrun getsin. Ana laylası axı bizim gözəl həzin seyyahımızın üzərində doğulur. Ona görə Zeynəb Dərbəndinin şeirləri musiqi istəyində və bir müğənnin kimi də azca belə demək olan ki, fəaliyyətim var. Həm nəğməkar şairə, həm müğənnin. Öz şehrinizdə mahnı bəstələrini? Bəli, Elmin Nöqoğlu. Elmin Nöqoğlu bəstələrini. İlk mənim mahnım olub, məni anam bağışlasın. Gedənim mən, demə olar ki, 20-25-ə yaxın şehrinin mahnı bəstələrini. Özüm də ifa eləmişəm, gənc mənlər də ifa eləyib, Elmin Nöqoğlu da ifa eləyib. Məsələn, kimlər, yəni elə tanınmış adamlardan var mı? Tanınmış, deyə bilmərəm, gənc mühəllimlər var ki. Kimlər də olar? Qərib Səlinoğlu, Xəyyam Asaralıdır. Sonra Orxan Mirzəyevdir, gənc müğənnilərdir, hansı ki mənim şeirlərim, bəsələmiş mahnılara ifa edirlər. Dərbəndin özündə də ifa edirlər toylarda yavaş-yavaş mənim mahnılarımı. Belə. Oxudun. Öptükün bayrağına çırpılırım kara dəniz. Öptükün dinləyicilər, Zeynəb xanımın ifasında Qara Dəniz Çırpınırdı mahnısına qulaq asdıq. SMS-lərimiz gəlir, xahiş edirik SMS-lərinizi göndərin. Suallarınız olsa suallarınızı da göndərə bilərsiniz. Dinləyicilərimizdən biri Cəfər Dancıyev yazır. Elmir bizim fəxrimizdir. Allah razı olsun. Elmir,
Emir bəy, mahnılarınızdan bəlkə nə mahnılarınız olub, neyiniyiblar haqqında? Mahnılarından deyəndə ki, mənə həvəs yarandı, rəhməti Məhəbbət Kazımovdan başladı. Onun bir məşhur bir mahnısı var, təkcə mənim olaydı. Demək, ona bir qəşək deyəndə ki, siz bütün dinləyici gələ qiymətləndirməlidir. Təkcə mənim olaydı, demək, sözləri bilmək ki, mənə özünə aiddir. Yəni, mən orada ifa elədiyim şiir formasında. Eləcə, Ceylanın Məhəbbət Kazımovdan ilə yazıblar. Və ondan başqa, Bağlan Əşrafovun həm yerlisi, həm də şair demələr ki, Şərəfətdə ilkinə təqdim eləyəcək, yəni ki, sözlər onun musikisindədir, o da gələcəkdə. Bir çox müdənlərə təqdim eləmişik, hələ əksək gəlməkdə. Özüm oxumuşam, Zeynə Dərbəndə oxuyum. Sonra demək ki, birgə, yəni söz onun musikisindədir. Sonra yepyeni bir mahnı yazmışıq. Sözləri bizim gənc şairimiz Elməzin həqiqə oldu. Həm də ona Allahdan xoşbəxti diləyirik. Yaxında toy oldu. Onun da mahnısı inşallah evdə verəcəyik, radio verəcəyik. Demək, biraz həm də müxtəlif, həm musiqi şeirlər ifa edirəm. Zeynəb xanıma aid olan şeirlər ifa edirəm. Həm şey valla. Əlaq edərik inşallah. Əlaq, əlaq, əlaq. Zeynəb xanım, ictimai fəaliyyəti də var. Bax, sizin gördüyünüz işlər, məsəl üçün, Dərbənddə keçirilən tədbir ictimai bir işdir. Yəni, bu xanım ictimai işdə də çox yaxşı özünü göstərə bilir. Məsəl üçün, həmin o Dərbənd görüşünün təşkilatçısı Zeynəb xanımdır. Bu barədə nə deyə bilərsiniz? Dərbənd tədbirini bilirsinizmi? Oturdum, elə fikirləşdim ki, Azərbaycan Türk Ədəbiyyatı şöyrələrini belə bir layihə işləsəm necə olar? Emir bəylə bunu məsələtləşdik, dedik ki, onda biz elə bir redaktor tapmalıyıq ki, sən əlilsən, məndəki şeirlər olaraqda başım çıxmır. Müraciət elədik Nəcib Elkinə, təşəkkür edərəm, o insana qədər qanıqlarımız əlində çox əziyyət çəkdi. Dedi, qızım, bu nə sözdür ki, o mənlər. Aylarla çalışdıq kitabın üzərində Azərbaycan Türk Ədəbiyyatı Şöbəni Hatəş 2006 124 şairini ona əsəyi gətirdik. Bu 124 şairin içərisində 12-lik seçdik. Mənə sual edilər ki, Zeynəb, niyə 124? Mən peyğəmbərləri nəzərə aldım, 12-lik də imamları aldım. Dedim, bu həm dinimizə yaxın olsun, həm insanlar bilsin ki, nə demək istəyirəm. Həmin o kitabın təqdimatını dərbəndə keçirdik. Demək olar ki, Dərbəndə də üzünüz gördünüz ki, necə qarşılandı bu güzəl tədbir. Çünki mən hər işə əl atmıram. Əgər o hər hansı bir işə imza atmaq istəyirəmsə, mən canımla, başımla ona cavab veririm. Mən bayaq Firdəs Həsənin o çırpınırdı Qara Dəniz mahnısını. Mən keçən il Adana'da, hadısa 250-300 nəfər şair var idi, bütün Türk dünyasından 18 ölkədən olan şairlər gəlmişdi. Mən o şairləri o mahnayla ayağa qaldırabildim. O, böyük bir uğur idi mənim üçün. Hətta mənə bunu Dərbəndə efirdə sual verdilər, sənin Zeynəbin uğurun hansı olur? Mən dedim, əgər mən Türkiyədə, Azərbaycan bayrağı qarşısında millətə ayağa qaldırmışamsa, bu mənim ən böyük uğurumdur. Sizin Türkiyə səfərləri olub, Emir bəy, istəyərdik Türkiyə səfərləri olub. Bax, ona getmək də məqsədiniz var. Məqsədimiz o idi ki, həm də orada Adana'da kent deyilənimin çıxılır var. Ədəbiyyat dərnəyinin başlanan polisi rəqdar, oradakı rəqdərdəyiz. Belə deyək də, dəyərli insanları bir yerə toplamaq, və onları yaxından tanımaq deməkdir. Məsələn, kimlərdir? Məsələn, Türk dünyasından, Azərbaycandan, şairlərindən, sənətlərindən, ziyalılarından, təbii ki, orada fərq qoyulmurdu ki, bu, məsələn, zəifdir, bu, güclüdür, bu, aktyordur, nə bilim, bu, müğənnidir. Onları bir yerə topladı. Daha doğrusu, bizim, yəni ki, hər birimiz orada iştirak elədik bir çoxları və orada da uğur qazandı. Azərbaycanımızı təmsil edirik. Zeynəb xanım orada mahnılar oxudu, bayaq dediyi kimi, elə
o mahnından, Çatırırda Qaradəniz mahnısından, həqiqətən bütün zal demək olar ki, o hər yerdə var, yəni çıxmasın, internetlərdə var, bütün medialarda səsləndirildi, yazıldı ki, həqiqətən, demək olar ki, bütün zal o mahnısında duraraq, ayağa duraraq, yəni alqışladılar. Həm də biz də nümayiş elədik də şeylərimizi, mahnılarımızı və uğurla davam edirik hər iki. O, Savaş Bəyin rəhbərliyi ilə bura olan şairlərin səfəri olmuşdur, siz orada vardı. O 2014-cü ildə bəyək vardı. Yəni, Adana'dan dönmüş. Adana keçiləsi seçilmədi. İştirakçısı demək, biz oradan ilk, biz demək olar ki, Antalya'ya getdik. 2014-cü ildə, 2015-ci ildə. Mart ayında. Mart ayında. Yəni 7-8 mart arası orada təqdimat keçirildi. Arası çıxardır altıncı. Azərbaycandan da oldu. 18 ölkə arasında, yəni Zeynəb xanım bayağı dedi. Və ondan başladı hər şey. Ondan sonra, yəni tanıdılar. Və biz yerdən getdik Adana'ya. Demələr ki, orada da yəni ki, şairləri topladı. Sonra həvəslə şairləri, belə şairləri, yəni bir kitab ilərində, bir, iki, iki desəm, bir kitab çıxdı. Yəni, həvəslə şairləri aldınız. Zeynəb xanım, bax, siz də, yəni, bəyədən bir yerdə səfərlərdə olmuşsun, təsiratları bulur. Nə istəyirdiniz, nəyə mail olurdunuz? Bilirsiniz, bir Zeynəb də var, onu deyirlərəm ki, həyata itirdiklərində çoxdur, amma tapdıqları daha çoxdur. Mən hər səfərə gedəndə, mən o səfərdən Türk dünyasının qoxusunu istəmişəm. Türkiyəyə gedəndə başqa bir təsiratla qayıtmışam. Gürcistana gedəndə tamam başqa bir təsiratla qayıtmışam. Çünki Türkiyədə bildim ki, Türkiyədir. Orada mən Türk bayrağını da qaldırdım, Azərbaycan bayrağını da qaldırdım. Amma mənə biraz açığını deyim ki, Gürcistan səfərindən biraz... Qorçalı. Qorçalı səfərimizdən biraz... necə deyim? İstədiyiniz ala bilmədi. İstədiyim ala bilmədi. Yox, yəni mən demək istəyirəm Türkiyə, Türkiyə səfərində. Türkiyə, yəni, o... Türkiyə səfərində, ilk səfərdə mən heç kimi tanımadım. Bir səkər olmuşsunuz öz keyfiyyədə, yəni iki dəfə olmuşsunuz. Birinci dəfədə mən demək olar ki, heç kimi tanımadım. Getdim, mənim üçün Türkiyəni bilmək maraqlı idi. Amma ikinci dəfədə mən orada çox gözəl təsirlandım, Adana'da. Çünki Adana'da bir sənətkar kimi, bir şair kimi sözümü deyə bildim. Azərbaycan və Rusiya vətəndaşı kimi, bir ziyalı kimi mən öz sözümü deyə bildim. Şeirimi dedim, öz sözümü dedim. Ən xoş təsiratlarla mən Adana'dan qayıtdım. Orada səfərlərinizin birində Elva Atayurtla da tanış olmuşsunuz, orada tanış olmuşsunuz. Evet. Deyilənə görə orada yaxşı bir nə soxmuşsunuz. Onu xahiş edə, biraz belə. Özü də səhər idi, gəlməli bir söz edəyəm, o da çox maraqlı bir şeydir. Səhər millət hələ yuxudan uyanmamışdı, kim yuxulu idi. Düşdü orada səhər yeməyi yeməyə, millət çay gətirir, mən heç çay da yapma düşmədim. Bir növbə beynimə gəldisə, Niyamətin Musayarın Şahnaz təsnifi. O Şahnaz təsnifi səhər oxudum, bir də görürəm ki, bir kişi papağla başımın üstündə deyanıb, deyir sən ölməyəsən, ayı qız harada gəlməsən. Deyirəm, bu Köroğlu kimdir? Dedilər, Köroğlu, lampa yoxdur da. Dedi, belə Köroğludur da, zamanımızın Köroğlusudur. Elyad ayı, mən elə oradan tanış oldum, demə var. İldan müəllim oradan tanıdım, elə... İlyad Türkoğlu. Bəli, İlyad Türkoğlu'na oradan tanıdım onları. Elli müəllimlə də o təsiratlarımız bağlı ki, o Şahnaz həsəri bizi bildiğimizə daha çox bağlı, demə var. O dedi ki, deyir ki, sən bizi öldürdün bu səhər səhər. Sən bizi öldürdün, səni ölməyəsən, haradan gəlməsən. Çox yərimə çox. Dedim Dərbəndən, axırda gördü ki, mən elə özümü belə qururlu aparam. Deyir, ay, mənim Dərbəndinin qalasının başdaşı. Bir dəqiqə bura gəl, uşaqmaz dəzini dəqiqə alam mənim üçün. İstəyərdim, bəzi SMS-lər deyilər ki, hələfində məsələn, burada Aydan xanımdır, yazır Salam Kərəm bəy, Zeynəb xanımı da salamlayıram, sizi dinləyirik,
çox şeysizlərdir var mı? Qarşı tərəflərindən yazıq işləmişsiniz. Möhtəşəmsiniz. Tənxa, Tənxa Gül buradan da mesaj gəlir. Salam nedəsiz? Elmir bəyi və Zeynəb xanımı salamlayıram. Həyatda danışığımız olmasa da Zeynəb xanımla eyni kitabda şeirlərimiz çıxıb. Bu mənim üçün böyük fəxridir. Teşəkkür edirəm. Sağ olun. Bir sonra bir mesajımız da var orada. Mesajlarınızı gözləyirik, əziz dinləyicilər, göndərin. Sualınız olsa suallarınızı da göndərin. Məmuriyyətlə mümkün qədər, bacardığımız qədər çalışacağıq ki, qonaqlarla bir yerdə bu suallara cavab verir. Zeynəb xanım, sözə keçməmişdən qabaq istəyirik bir dənə sizin ya ifazda, ya şeirlərindən nə varsa ifa suallarda. Bir mahnı verək. Elmir bəy, bak qəribədir, siz dediniz ki, bizim nəsil daha müəllimdir, istəyirdirək ki, siz də müəllim olasınız, ancaq musiqi sizə apardı. Nə maraqlı, necə getdi, sonra siz kimlər müəllim elədi, bizi gəldiniz, bura çıxdınız. Demək belə deyim, mən ən böyük uğurum oldu ki, 6 ayda mən həvəsim olmadan müəllimdir. 6 ayda mən gözəl yerləkçi müəllim var, Şabat müəllim, buradan salamlayıram. 6 ay bir dənə mənlə məşğul oldu və 25 sualdan 25 gətirdim onu. Yenə həvəssiz, yəni onun sözü yerə salmadan, yəni psixologiya, yəni, pedagog və psixologiya insasının daxil oldum. Yenə, valla, belə adama normal adam deməzlər, amma çoxu deyir ki, necə olar ki, bu həvəssiz bir iş görsün. Valla, demə olar ki, hər yerdə mən fikir musiqiyə olmuşdur. Yol gedə-gedə, qatarda, maşında, mən deyəndə ki, yox, bu ondan musiqidə əl çəkən deyil. Yavaş-yavaş, özümü hörmətdən saldım, o mənada ya, hörmətdən saldım. Yəni ki, deyəndə müəllim dedim, yox, müəllim mənlikdir. Düzdür, mən 10 illər yaxındır müəllim işləyirəm, şükür Allah ki, hörmətim də var, şagirlərin yanında, özümün də bir müəllim kimi. Amma belə də ki, onlar şagirləri də istəyir ki, bir müəllim ki, məni tanımırlardır. Siz mənim qardaşımsınız, amma musiqi cəhətdən mənə çox üstünlük verirlər. Bir də ki, maddi cəhət, maddi dən də yüksək mənəvi dəstək mənim üçün çox xoş olur. Yenə deyilə, mənə təyirləmə olmasın, azad dair burada sağlayıram. Azad dayı hal-hazırda Facebook-da da, onlar qısa da SMS yazsın, əyirmiş adamı da. O, anam deyir ki, yox, sən müəllimlik işlə, Azad deyir ki, anam da deyir də, sən anandır, ona canın da qurban. Amma sən öz işinə davam edər. Şükür Allah ki, Azad dayının yəni, həvəsi ilə, dəhsəyi ilə buraya qədər mən gəlib çatmışam. Valla, hamıya mən ona sağlayıram və təşəkkürlə bildirirəm. Biz də öz radiyalıqımız adından hamını, həmin dediyiniz insanları salamlayırıq. Allah'lara ömürləşsin. Mesajları keçirilmək istəyirəm. Deməli, Abdullah yazır, salam, belə gözəl verilişə görə sizə təşəkkür edirəm. İstərdim ki, bu cür verilişlər çox olsun. Aydan sonuqluqda. Bu qədər mesajlar gəldikcən onları oxuyacaq sizə. Zeynəb xanım, Borçalı səfəriniz oldu, yəni bir yerdə oldu o səfərdə, yəni səfərdə vardı. Siz vardınız, Elmir bəy vardı, Nəcməy kim vardı, mən vardım. Elli Atay Yurus, Ayaz Arabaçı, İlqar Türkoğlu, Adilə, Nəzər. Yəni, biz bir yerdə getdik, orada iştirak elədik. Bax, bu Eylat mədəniyyəti, Eylat bayramı dağı olsun. Bax, siz necə fikirləşmişsiniz bunu? Məsələn, 7 dəfə keçirmişdir, 8-cisində getmişdik də ora. Dediklərinə görə əvvəlkilər daha möhtəşəm olur. Ancaq bizim xoşumuza gələn orada nə idi? İnsanlar gəlirdi, bayram keçirdi çox ürəklə. Bax, bu bayramlarda siz nəyi görməkdirsiniz və yaxud da burada sizi qanə edən ilərgən tərəflər? Ümumiyyətlə, Borçalı səfəri ilə bağlı. Borçalı səfəri ilə bağlı həm Elat bayramında Elata uyğun
onun simalarını görmək istəyirəm. Bizim ənənələrimiz orada görmək istəyirəm, həlatla, nə ilə bağlıdırsa onu görmək istəyirəm. Amma dəqiq deyəcəm ki, görmədim. Sadəcə mənim üçün orada ən maraqlısı o idi ki, bütün millət ora gəlirdi, qəşəng süfrə sərirdilər. Orada necə deyərlər, bütün günümü o gün həmin ələt bayrağına bağlamışdılar. Sazlı, sözlü qonaqlar var idi. Biraz orada biz rəqs elədik, biraz oxuduq, biraz oynadıq. Amma yenə də deyirəm ki, mən görmək istədiyimi ələt bayramında görmək istədiyimi görə bilmədim. Tam görmək istədiyimi. Amma dinlər əvvəlisi də sonra bu bayramları baxdı, keçən dəfə bizim qonaqlarımız da belə bir təklifdən elədi ki, yəni daha başqa Türk evlərində də keçilsə daha yaxşı olar. Mən orada bir televiziya müsahibə verdim, orada belə bir fikrim oldu ki, yəni bu Dərbənddə məsəl üçün, elə siz özünüz gəldiniz. Ki, Zeynəb Dərbənddə bunu orada təşkil edir. Məsələn, Dərbənddə necə olar, bunu təşkil edə bilərlər, edə bilərsin mi daha doğrusu? Bunu elə bir ki, rəsmilərlə danışıram, mən özüm olsun deyə bilmərəm. Sadəcə mən bir söz deyə bilərəm ki, Dərbənddə Rusiyanın tərkibində olsa da, ərazisində olsa da, mən Dərbənddə bir şeylərə razıyam ki, Dərbənddin adət ənənələrinə heç kim toxunmur. Novruzu bəlkə də Dərbənddən başqa ikinci elə bir Türk dünyası yoxdur ki, Novruz bayramını qeyd eləsin. Gözəl keçirdir. Çox gözəl keçirdir. Çünki Rus da qarışır, Ləzgi də qarışır. Hər kəs öz dilində onun Novruz bayramını qeyd edir. Konsertlər olur, gözəl gəzintilər olur, bayramlar olur. Ümumiyyətlə, iş günləri olur. Çünki bu Novruzdur. Əslində, bu Türkə aid bir bayramdır. Amma mən yenə də deyirəm ki, mən ona görə çox sevinirəm ki, bəlkə də bu Elat bayramını da orada da belə təşkil eləmək istəsək, desək bizim məsələlər buna da yoxdur. Borçalıya rəqmən Dərbənddə nə isə icra etmək mənim fikrimcə rahatdır. Çünki mən Borçalıda bir şey gördüm ki, Azərbaycana az-az yer verirdilər. Bəlkə mən bunu demək haqqım yoxdur, amma mən bunu deyəcəm. Çünki üç Gürcüdən çıxırdısa, səhnəyə bir Azərbaycandan çıxırdı. Amma Dərbənddə elə deyil. Özünüz də gəldiniz, gördünüz ki, Azərbaycandan gələn qonaqlara daha çox üstünlük verildi. Çünki o qonaq idi, Azərbaycandan gəldi. Nə olur olsun, Dərbənd Azərbaycanlılara məxsus olur əvvəllər. Dərbənd bu dəqiqə, deyim ki sizə, 36 millətin eşiyidir. Amma biz hələ orada bir-birimizi ayırmamışıq. O 36 millət Dərbənddə qardaş kimi yaşayır. Amma mən orada olan istiliyi Borçalıda görə bilmədim. Mən o istiliyi oradan ala bilmədim. Bəlkə Borçalı biraz kənar sizin deyək ki, Dərbənd daha doğma olduğuna görə sizə elə gəldi? Yox, ona görə gəlmədi. Sadəcə mən çox fikir verdim. Düzdür, Borçalı çox gözəl yerdir. Amma adət ənənələrimizi o da nümayiş etdirə bilmədim, mənim sözüm var. Yəni, demək daha yaxşı qorunurdu, elə mi? Amma nəsə Dərbənddə bir Dədə Qorqud adına rast gələ bilmədi, nəsə? Dədə Qorqud adına bəlkə də elədi, amma ki, hər bir tədbirdə biz Dədə Qorqudun adına çəkirik. Amma orada Dədə Qorqudun adını çəkməliyik bizlər, biz Azərbaycanlılar. Bizlərdən o çıxmadı, demək ki, o biri millət də Dədə Qorqud, demək olar ki, əgər Azərbaycanlı bunu demirsə, mənim təklifim də budur ki, hər dəfə Dərbənddə bir tədbir olanda Dədə Qorqudun bir simvolu şəklini orada, necə ki, hara gedirsə, Azərbaycan bayrağını aldırırsa, orada da Dərbənddə də gələndə Dədə Qorqud plakatını hazırlayaq. O da gözəl olur. Sonra orada muzeydə olur biz, orada məsələn eksponatlar yoxdur, bizə ayrıq heç bir eksponat yoxdur. Sən Dədə Qorqud'a aid heç nə yoxdur. Məsələn, keçən dəfə Laqa Yurtda dedi ki, sonra onun da sanda deyilər orada o quyuya salıqlar görə onun məsələn. Ona bir işarə yoxdur. Mənə elə gəlir ki, biraz da işləmək lazımdır, həmin oraları orada yerləşmək lazımdır. Sən onu muzeydə. Mənim də demək olar ki, Kərim Ağabey, əsr istəyəm elə odur ki,
Azərbaycanın dərbər üzərində itmiş tarixini ona qaytarın. Necə? Azərbaycanın dərbər üzərində qaybolmuş tarixlərini burada yenidən. Yəni 5 minlik məsələsini? Yox, 5 minlik məsələsini heç o da üzüldüzər, amma ki, dədə qurulubdur. Misal üçün, bizim nə bir nümayiş etdirməli adət-ənəmiz varsa, hansı ki, qeyd olunmursa, onu da ona istəyirəm ki, alansın. Mənim Dərbənd Azərbaycan hər ay üzünüz bilirsiniz ki, mən bura gəldim. Nə işləmirəm, nə bir şey. Əliyəm, ikinci qrup əliyəm, pensiyamı alıram. Azərbaycan Dərbənd olunda canlı olur. Mən bu kürtünü yaratmamın bir məqsədi var ki, mən əvvəl bura gələndə heç kim tanımırdı ki, Dərbənd haradır. Bəzi ziyalılar da mənə sual verirdi ki, siz İran tərəfsəniz, siz Zeynəb tanıdırdınız, yox Dərbənddən, Dərbənd harada yerləşir? O ziyalı deyilərdir. Hətta mənə biri bir sual verdi ki, Zeynəb hanım, siz vahid Azərbaycandan şeir yazmışsınız. Mən o adama sual verdim ki, siz vahid Azərbaycan deyəndə nə nəzərdə tutursunuz? Deyir, bu canlı Təbrizi, İrəvanı, Qarabağ dedir, mənə burada deyilər. Qarabağ dedim, bizim yaralı yerimiz. Təbrizi Borçalını deyəndə Dərbəndi niyə deməliyiz? Gördünüz ki, siz Dərbəndi tanıyanda mən sizə vahid Azərbaycan şehrimi şəxsəsizə təqib edərəm. Elə insanlar var ki, həqiqətən də Dərbəndi, mən bəzi, bəlkə də Facebookda mən tanıdım Dərbəndi çox insanları, mən üzvüm, mən demirəm, sadəcə mən bunu qürurla deyə bilərəm. Elə şairlər var ki, mən Dərbəndin harada olduğunu onlara tanıdım. Elə şairlər də var ki, bugün də Dərbəndi qəbul eləmir. Onu da deyə bilərəm. Dırnaq arası. Dırnaq arası, şahid demirəm onlara. Alağutu deyə bilərəm. Alağutu. Amma ki, Dərbəndi tanımayan, o deyəməsin ki, mən Azərbaycan tarixini bulmuşam. Orta məsələ tarixdə gedir, burada söhbət vətənpərvərlikdən gedir tarixi. Məsələn, mən tarixi vətənpərvərliyə görə öyrəndim. Vətənpərvərlik olan yer də tarixi öyrənmək artıq yani çok asan sen tarifi öğrenebilirsin. Yani demeli bir de danıştık şu anda Zeynep Hanım'la hazırsa geleceği bayramlardan biri Devlet Bayramı'nı orada bunu elemek kolay. Sonra o müzeyde diyelim ki telefonun eksponatlarından koymak kolay ve lazımdır. Sonra 5 günlük 2000'in meselesine de fikirləşmək lazımdır. Görürsən, bir yerdə yazıblar ki, Dərbəndin yaşı 5 mindir, başqa bir yerdə yazıblar 2 min. Çünki qala orada belə bir söhbət edə bilər ki, qalanın yaşı 5 mindir, qala nəyə qoruyur? Qala şəhəri qoruyar. Qala şəhəri var ki, 5 mindir şəhər var ki, onun da bir qala qararı var. Bu mövzuda bu qədər. Çox istəyərdim ki, indi musiqiyə İnşallah və yenə Zeynəb xanım. Əziz dinləyicilər, davam edirik verilişimizə. Zeynəb xanım, bu mahnıların tarixində məsələ. Bəli, burada bugün səslənən mahnıların əksində musiqi ilə mədəd olur. Yəni ki, eyni mahnıların demək olar ki, müəllifi şair mədəni Nəcibəyə Kinanlıqda iş edirlər. Doğrudan Nəzrə xanımı salamlayırıq. Ona salamlayırıq. Həmin bu lirika var idi, Çağır Məni Sevgilim. Onun aranjmançısı Nasıl Məmbəlidir. Bəli, hər iki mahanın hələ o Sevda Gülü mahnısında Nəzrə xanımı ayıqdı var. Onu da məsulmayırıq, onu da buradan salamlayırıq. Çünki onun da əziyyətli çox da bizim üzərimizdə məsul deyil. Emin Bey, xüsusi təşəkkür edirəm ki, mən xüsusi təşəkkürümü Emin Bey bildirirəm ki, mənə görə Taloji əgər ilərli olduğum üçün əlimdən tutub Azərbaycana qədər bir müddətə getirir. Bu əlillik məsələsi mənə elə gəlir, bu sözdən istifadə eləmək lazımdır. Çünki əlillik mənəviyyətdə olur. Maşallah sizin də mənəviyyətiniz də hansətdədir. Təşəkkür. Əlillik yoxdur mən, yəni fiziki əlilliyi əlillik sayılmaq. Şiirinizdən son üçün. Belə bu əlilliyi ilə bağlı biraz məni sıxıntılar oldu. Mən bu şeiri yazdım. Bu şeiri deyəcəm. Doğulandan
kör olmuşam. Kör olasan səni dünya. Dərd çəkməkdən yorulmuşam, yorulasan səni dünya. Lazımdır mi çəkdiklərim, tikan bitir əkdiklərim. Dağılır var tekliklərim, dağılasan səni dünya. Həsrət ilə yordun məni, dağa daşa vurdun məni, zərrə zərrə qırdın məni, qırılasan səni dünya. Sən Zeynəbi yaratdın tək, boynumu zülümlə tək bədək. Ölürəm, mənə kəfən tək sarılasan səni dünya, mənə kəfən tək sarılasan səni dünya. Çox sağ olun, təşəkkür edirəm. Elmir Mədətoğlu'nun bir mahnısıyla verilişimizi sona getiririk. Əziz dinləyicilər, mesajlarınızı göndərin və kimləri bu verilişdə görmək istəyirsinizsə yaza bilərsiniz bizə. Sağ olun, dinləyicilə görə təşəkkür edirəm. İstərdim ki, bu mahnının müziqisi özüm ayırdı. Sözləri Elmədin Həyət oğlunun ayırdı. Və səs rəsulu adı qardaşımıza buna sağlayırsam, Zeynəbə, öyrəsə onun ömrəni. Təşəkkür edirəm, hamımıza təşəkkür edirəm. Çox sağ olun.